Ölkəmizin İstanbul'daki baş konsolluğu tərəfindən Ukraynadan gələn vətəndaşlarımızın təxliyəsi davam etdirilir. Hazırda quru və hava yolu ilə Ukraynanın müxtəlif bölgələrindən İstanbula gələn Azərbaycan vətəndaşlarının vətənə təxliyəsi üçün ölkəmizin İstanbul baş konsolluğu tərəfindən bütün lazımi tədbirlər görülür. Bugünə qədər İstanbuldan 300-ə yaxın vətəndaşımız Azərbaycana yola salınıb. Bu məqsədlə Azərbaycanın Türkiyədəki səfirliyi ilə birgə tədbirlər planı hazırlanaraq həyata keçirilir. Sənədləri olmayan vətəndaşların yol sənədi ilə təmin olunması, COVID-19 testi olmadan quru və hava yolu ilə dərhal vətənə yola salınması və digər bu kimi məsələlərin həlli üçün bütün imkanlar səfərbər olunub. Bu məqsədlə ölkəmizin İstanbuldakı baş konsulluğunun iki qaynar xətti daimi əsasda fəaliyyət göstərməkdədir. Ukraynadan gələn Azərbaycan vətəndaşlarının və onlar haqqında məlumatı olan şəxslərin bu nömrələr vasitəsilə əlaqə saxlamaları xahiş edilir. 090-544-104-0111 və 090-536-613-8648. Buradakılar sağ olsunlar. Hamısı qayğımıza qaldı, yerləşdirdilər. Bura qədər gətirdilər, sağ olsunlar. İndi qalıb buradan belə necə getmək? Buradakı göstərilən qayğıya görə buradakı buranın səfirliyinə, Azərbaycanın buradakı səfirliyinə böyük minnətdarımızı bildiririk. Çünki ona görə ki, mən özüm 4 gün padvalda qalmışam. Məni Kiyev polisi çıxardı buradan. Bizim olduğumuz tərəf bombalanmışdı təmiz. Orada çox əziyyət çəkdik. Moldova ərazisində, Rumuniya ərazisində. Vəziyyət pisdir. Oğlum, yoldaşım orada qalıb da. Ora vətəndaşıdır, çıxa bilmirlər. Ukraynada müharibədir. Ukraynadan çıxdıq. Bizi yola saldılar. Gəldik burada da. Aynən bəri gələ-gələ bizə yaxşı baxıblar. Sağ olsunlar. Sağ olsun Türk xalqı. Rumuniyadan bura şoförlər, vaditirlər elə durub körpələrin qulluğunda kefiniz. Sağ olun. İndi buradan bayına Allah kömək olsun, buradan bayına gedib evimizin şimdi.